My gosh. Əslində bunu da özüm almışdım, görməmişdim, eləmişdim. Sonra dedim ki, gic danışma. Qızlar, sən necəsiniz? Ümid edirəm ki, hərsiniz. Bugün əlimizdə bir neçə baxlama var. İstədim sizinlə birlikdə açam. Ümid edirəm ki, maraqlı olacaq. Gəlin başlayaq. İlk olaraq görək bu nə? Burada bol-bol məhsullar var. Deməli, Too Faced-dən belə 2 ədədli setlər var. Maskara setləridir. Baxın, 1 ədəd. Bu da ikincisi, yəni ümumilikdə 4 ədəd maskara var burada. Adını deməyəcəm, biraz tərbiyəsiz adı var. Sonra keçirik yenə Too Faced-dən. Yadınızdadırsa bu paletlərdən almışdım. Aylar əvvəl, yenə də almışam. Sonra keçirik, Laura Geller deyilən bir marka var. Oradan üçlü paletlərə 3 ədəd göz və üz paleti var. Bir qabdadır, gördüyünüz kimi. Belə. Belə. Belə və belə. Gəlin baxaq, bir görün necədir bunlar. Hədiyyə paketləməsi eləyə bilərsiniz bunlardan bu arada, amma mən çox bilmirəm. Çıxmır o. Aha. Baxın, ilki belədir. Ümid edirəm qırılmayıb. Yox, qırılmayıb. İlk olaraq budur. Glam on the Go gedir. Morning Rush. Nömrəsi deyəsəm Morning Rush'dır. Sonra gəlin ikincisine keçək. Qablaşdırmalar ümumiyyətlə çox gözəldir. Bu ikincisidir. Biraz o tərəfində, bu tərəfində yayılma var. Baxın, bu da ikinci olanıdır. İkinci olanı da çox gözəldir. Güzgüsü də bayağı böyükdür. Gəlin də buna baxaq. Bu da biraz tint rənglərdən ibarətdir. Burada həm göz üçün, həm də ki üz üçün məhsullar var. Sonra keçirik Anastasia'dan ya da ki Anastasia'dan belə bir məhsullar. Burada siz bir ədəd qaş geli və bir ədəd də qaş qələmi görə bilərsiniz. Ümumiyyətlə adı gedir Sculpted Define Brow Kit. Yəni qaş kitidir. Görək necədir. İçinə nəsə qoyulur da, bu nədir? Yox, heç içinə qoyulur. Bu qaş gelidir. Anastasia Beverly Hills'in. Bu da qaş qələmidir. Belə bu şəkil. Sonra adı gedir ki Pocket Palette Glowy Eye Cheek. Bunlar Dior'a oxşadılıb, sözün açığı. Bir paketdə 3 ədəddir. Qızlar, точно oxşuyur Dior'a. Yəni belə, məncə rəngləri fərqlidir, ola bilər. Eyni rənglər deyil Dior'la, bəlkə də eynidir, çünki Dior'un bir neçə növü var. Baxın, amma qab konkret olaraq paketləmə eynidir. Bir də bu rəngi var. Gördüyünüz kimi bu çox tünd rənglərdən ibarətdir. Parlaqdır hamısı. Bu setdən 2 ədəd sifariş vermişəm. Elə bir acılığıydı. Bu və bu. Bu arada qiyməti hal-hazırda bayağı qalxıb. Mən çox uyğun almışdım. Görək bunda nə var. Bunlar mənim yadımdadır. Bu şəkildə rəngləri mövcuddur. Bu kartdandır. Həm dodaq üçün, həm də ki yanaq üçün məhsullardır. Çox gözəl məhsullar. Ən çox gözlədiyim məhsullar. Oyda. Klinik məhsulları. Bu bir setdir. Bu mənim ad günü hədiyyəmdir. Klinikdə də yəni siz ad günü seti götürə bilərsiniz. Mən də bunu götürmüşəm. Əslində ad günüm o vaxt deyildi, amma yəni o vaxt deyildi. İçində bir ədəd nəmləndirici var. Neçə millidir bu? 15 millidir nəmləndirici. Maskara 3.5. Mini deyil bu arada. Mididir. Yəni bir var mini, midi, bir də ki full size. Bir də belə bir duxu var. Balaca. Bura 3 ədəd klinikin belə seslərindən almışam. Möhtəşəmdir. İçində baxın 5 ədəd. 1, 2, 3, 4, 5. Hə, 5 ədəd məhsul var. Baxın.
dodaq boyalarıdır. Ancaq dodaq məhsullarıdır. Bu arada bunda Klinikin ən çox sevilən Black Honey-si də var. Dodaq balmı gedir. Mən bu Klinikin bu dodaq boyalarından birini götürəcəm. Keçən dəfə bir set sifariş vermişdim. Set yəni simçka kimi cırtdan oldu da, yəni çox tez alındı. Tək-tək satdım bu arada setdən. Bu seti də çox uyğun qiymətə almışdım və gəlin hətta rənglərinə baxaq. Bir. Deməli, birinci belə bir məhsuldur. Rəngidir. Belə bir məhsuldur. Bu biraz tündə oxşuyur. Hətta bayağı tündə oxşuyur. Baxın, nömrəsi 02 Bear Pop'dur. Keçən dəfəki setdə bunlardan çox gözəl şəkildə satdım. 3 ədəd satmışam. Yəni rəngi də bu şəkildədir. Qablaşması da dəmirdir. Ümumiyyətlə qızlar, bu setdəki məhsullar uyğuna gəlir. Normalda bu dodaq boyasının özü 26 dollardır. Bu Klinikin Black Honey-sidir. Yaxşı ki, içəri salmaq olur, baxın. Bu ən məşhur dodaq balmlarından biridir. Sonra belə bir möhtəşəmliyi var. Bu nədir? Bu Color Balmdır. Bu da balmdır, dodaq balmıdır. Bu rəngdədir. Biraz tünd rənglərdən ibarətdir, amma məncə sevilən rənglərdir. Dediyim kimi, bu setdən 3 ədəd sifariş vermişəm. 1, 2 və 3. Belə bir liner götürdüm. Hədiyyə kimi də Klinik mənə bir neçə məhsul verdi. Belə bir linerdir. Sonra belə bir scrub cream var. Sonra Black Honey var. Black Honey'nin balaca mini versiyasını da verdilər hədiyyə kimi. Bir də moisturizing lotion. Bu da nəmləndiricidir. 15 ml budur. Məncə bu 30 ml-dir. Belə qızlar, bunlar da Klinikdən idilər. Maşallah, çox qəşəng məhsullarımız var. Deməli, ən axırıncı sifarişimiz böyük bir paketdir. Bunu çıxardım. Deməli, bu nədir? Buradan Qədirin hədiyyəsi var. Yadınızdadırsa, bir dənə şort paylaşmışdım. Qədirə şey almışdım. Oral-B almışdım sevgililər gününə. Amma əlbəttə ki, bir dənə Oral-B ilə hədiyyə olmazdı. Ona görə də ona çox istədiyi stənilərdən aldım. O mənə stəni almışdı. Həmişə videolarda görürsünüz. Bir neçə dəfə demişdim ki, səni alım. Demişdim ki, yo, istəmirəm. Almayandan sonra da qayıdıb deyirdi ki, bəs istəsəydin alardın da. Düzdür, istəsəydim alardım. İndi gəlin, baxaq. Görək nələr var. Amma burada sadəcə Qədirin malları yoxdur. Öz mallarım var. 1-2 dənə məhsul satacağım. Onlar var. Bir də Qədirin məhsulları var. Gəlin baxaq. Bir dənə bu bədbəxt yazığı niyə görə bu vəziyyətdə satırlar bilinmir. Baxın buna şirinliyinə. Quencher tumblerlardır. Düzdür, biraz balacadır, amma çox gözəldir. Mən ümumiyyətlə həmişə stənli alaram. Mən bir də başqa termosları almaram. Yəni bu dəqiqə düzdür, mənimkisi axıdır, amma mənim olan növü bir çox momentlərdə axıdır. Yəni stənli özü də bildirib ki, başlıqlardan axacaq. Şirin bir şey. İkincisi stənli Azərbaycanda çox baha satılır. Ucuz satılanlarda stənlinin özü deyil. İndi gəlin buna baxaq. İndi gəlin buna baxaq. Səhv etmirəmsə bu Qədirindir. 30 saat deyir ki, buzlu saxlaya bilir. 8 saatda soyuq su saxlaya bilir. 4 saatda isti. Çox gözəldir. Belə. Çox şirindirlər. Baxın. Sonra keçirik digərinə. Bu məncə mənimkidir. Bildiyiniz kimi məndə stənli var, amma mən biraz balacasını da istəyirəm. Çünki böyüsünü hər yerə aparmaq olmur. Mən məncə böyüyünü gətirəcəm evə, bunu aparacam işə. Çünki
Çox daha balacadır, çox daha gəzdirmək asandır. Düzdür, məndə sinifdə və staff roomda olur belə. Amma olsun, rəngini çox bəyəndim. Bu arada bunların rəngləri eynidir. Bunu birinə hədiyyə edəcəm. Bu arada bunun sahibi çox şirin bir dalaşqadır. İkinə. Bu 40 oz, yəni 1200 milliyə yaxın bir termosdur. Belə açılır qapağı. Əslində yaxşıdır. Qədir həmişə istəyirdi ki, belə buna bəlkə də yəqin ki çay qoydu. Üstünə yazılır, görün neçə saat tutur. Bu isti saxlamır. Bu ancaq 20 saat soyuq saxlaya bilər. 3 gündə buzlu saxlaya bilər. Belə tutursan. Bu da Quencher modelidir. Məndə bundan var bir ədəd, eyni bu ölçüdə, sadəcə fərqli rəngdə. Qədir almışdı dediyim kimi. Çox sevdim, amma bunu satacağım. Əslində bunu da özüm almışdım, görməmişdim, eləmişdim. Sonra dedim ki, gic-gic danışma. Bunların biz kargosuna 50 plus pul ödəmişik, çünki ağır məhsullardır. Elə bunun sadəcə biri 700 qram olmalıdır. Mən bunları çox bəyənirəm, çox estetik görünür, çox gözəl görünür. Bəlkə də kapitalizmin köləsiyəm, amma nə yapa bilirim, olsun. Hə, deməli, balaşqalarımıza baxın. Necə çoxlu gözəl balaşqalarımız var. 5 ədəd istənli almaq da nə bilim. Hələ kocamın 2 dənə istənlisi oldu. Baxın, bunlar kocam bilindir. Qədir! Ay Qədir! Bu qədər də kargo olmaz. Ya Rabbim diyorum. Neyse kızlar, ümid edirəm ki bəyəndiniz. Bu məhsullardan hansısa birini bəyəndinizsə, burada qeyd edəcəm. Luxury, nə bilim nə. Nabia Luxury brenddə yazmağı unutmayın və yaxud da Stanley'dən məhsul almaq istəyirsiniz və s. Onu da qeyd edərsiniz, videosunu çəkərik. Əgər xoşunuza gəlirsə, why not? Qeyd edeyim, videosunu çək. Bəzi saytlarda necə alış-veriş etmək olar videolarını bilirsiniz ki, 1-2 dəfə çəkmişəm. Yenə də çəkərəm, amma yəni istəməzsiniz ki, çəkim də. Qızlar, 2 gün sonrasından salamlar. Bunu dedim sizə göstərim. Deməli, bildiyiniz kimi bir neçə dənə set almışdım. Biri klinikdən idi, baxın. Belə. Bu setin birini özüm götürdüm. Onsuz da videoda da demişəm ki, mən bunu götürmək istəyirəm. Baxın, burada rəngini çox gözəl şəkildə göstərəcəm. Bu şəkildədir və parlaq desin də burada nə qədər görünməsə də mən çox bəyənirəm bunu. Qablaşdırmaları ümumiyyətlə bu niyə düşür əlimdə? Qablaşdırmaları metaldır deyə ümumiyyətlə çox keyfiyyətlidir və demək olar hamısını istifadə etmişəm və dodaqda 1 qram ağırlıq yaratmırlar. Yəni necə deyimsə, biraz rəngləri tünd ola bilər, okey. Amma o qədər dodağı yaxşı nəmləndirirlər ki də, məsələn, mənim heç tipim bax bu deyil. Bu çox tündür. Amma bunu da nə ilənsə kombinləyib vurmaq olar. Hamısını bitirəcəm, inan mənə. Mən bəzi dodaq boyalarım var ki, hər gün istifadə edirəm və dodaq boyası təzələnən bir şeydir. Sonra bu bir glossdur. Elə bir bununla bu demək olar ki, eyni şeydir. Sadəcə bu gloss versiyasındadır. Bu da belə pomada ya da ki balm versiyasındadır. Bunu da bugün istifadə etmişəm. Düşünürdüm ki, mənə çox belə tünd qalar. Heç tünd qalmadı. Yəni buradakı rəngin vermir. Bildiyiniz kimi balmlar, yəni dodaq boyaları kimi çox pigmentasiya vermir. Hə, bir də belə bir şey. Bu bugün gördüm, endirimlə 22 dollara düşmüşdü. Amma baxın, çox gözəldir. Mən bu çox xoşuma gəlir. İndi deyə bilərsiniz ki, niyə görə bu qədər məhsulu aldın? Dediyim kimi, dodaq boyaları onsuz da tez bitə bilən məhsullardır. Sivilçə bezdir. Hə, dediyim kimi, dodaq boyaları onsuz da tez bitə bilən bir məhsuldur. Bunu götürəcəkdim, amma gördüm ki, bir neçə dənə arasında məhsul var ki, yəni çox bahalı məhsullardır. Mən belə uyğunu almışamsa, bir seti də özümə götürürəm və Qədir də heç nə demədi, sağ olsun. Pulunu da Qədir verəcək.
Too Faced'in belə bir paletkası var idi. Bu paletkadan çox gətirmişəm. Çox sevilən bir paletkadır. Biraz gec alınır, düzdür, amma sevilən bir paletkadır. 2 ədəd belə çəhrayı rəng görə bilərsiniz ənlik. Burada belə bej ənlik var. Bronzer kimi də istifadə etmək olar. Bu da monoxrom bir highlighterdir. Baxın, belə bir highlighterdir. Əslində bunu mən almayacaqdım. Çünki mənim kifayət qədər çox üst paletim var və mən üst paletlərində əsasən ona fikir verirəm ki, bir üst paletində hər şey olsun. Yəni bronzer, ənlik, highlighter olursa, pudra da olsa çox yaxşı olar. Bunda amma sadəcə ənliklər və bir ədəd highlighterdir və bu highlighterda sadəcə göz qapaqlarıma çox vaxt istifadə edə bilərəm də, üzdə bu yaxşı durmur. Amma baxın, bu qapaq bunun içinə düşüb, bu hissəsi bunun içində böyük bir yarıq əmələ gətirir. Nəsə Qədir dedi ki, elə mən bunu sənə götürürəm. Bu da belə. Hə, belə qızlar. Sağ olun, özünüzə yaxşı baxın.